Salam, kanal 13-in efirində mən Lamiya Şerpanovanın təqdimatında günün əsas xəbərlər buraxılışına baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Füzuli şəhərindən Şuşaya qədər xidmət avtomobili yolu işə salınıb. Avtomobil yolları Dövlət Agentliyinin mətbuat xidmətinin rəhbəri Anar Necəflinin verdiyi məlumata görə bu 101,5 km uzunluğu olan iki zolaqlı yoldur. Yol 2021-ci ilin sonları 2022-ci ilin əvvəlləri istifadəyə veriləcək əsas avtomobil magistralı ilə paralel tikilib. Bəzi yerlərdə iki yol kəsişəcək körpülər və tunellər sayəsində əsas yolun uzunluğu 17 km azalacaq və 84,6 km təşkil edəcək. Yol Xocavənd və Xocalı rayonlarının ərazisindən, Daşaltı kəndindən və Toxana meşəsindən yan keçməklə Şuşaya gedir. Eyni zamanda yol qovşaqlarının tikilməsi planlaşdırılır. Yolun 48 kilometrlik Füzuli Şuşa hissəsi 6 zolaqlı, qalan hissəsi isə 4 zolaqlı olacaq. Yol Füzulidə tikiləcək beynəlxalq aeroportun yaxınlığından keçəcək. Layihəyə həmçinin İsa bulağına qədər 2 kilometrlik yolun tikintisi də daxil edilib. Bu yol başlanğıcını Füzuli Şuşa avtomobil yolunun təxminən 82-ci kilometrliyindən götürəcək. Layihəni Dövlət Avtomobil Yolları Agentliyi həyata keçirir. Çətin reliefə malik olan ərazilərdə avtomobil yollarının inşası ilə bağlı təcrübəyə malik Kolin İnşaat başda olmaqla Türkiyə Şirkətlər Qrupu və bir yerli tikinti şirkəti də layihəyə cəlb olunub. Yeni yol Şuşa yolunu 345 kilometrə qədər qısaldacaq. Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov 2020-ci ilin yekunlarına dair mətbuat konfransı keçirib. Mətbuatda erməni jurnalistin Qarabağla bağlı sualına cavablandıran Lavrov deyib ki, Qarabağın statusu 9 noyabr bəyanatında qeyd olunmayıb. Bu, şüurlu şəkildə edilib. Ora Rusiya sülhməramları məsuliyyət daşıdığı bölgədir. Dağlıq Qarabağın status problemi ziddiyyətlidir. Ona görə də Yerevan və Bakının mövqeyləri nəzərə alınaraq danışıqlar zamanı ölkə başçıları tərəfindən bu məsələdən yan keçməyə qərar verilib. Daha sonra o əlavə edib ki, Dağlı Qarabağın müstəqilliyi heç kəs tərəfindən tanımayıb, hətta Ermənistan tərəfindən belə. Rusiyanın Dağlı Qarabağın müstəqilliyini tanımaqla bağlı isə heç fikri də yoxdur. Azərbaycan Respublikası Silahlı Qüvvələrinin vətən müharibəsində şəhid olmuş hərbi qulluqçularından yanvarın 18-nə dək dəfn edilən 2855 nəfərin, eləcə də itkin düşmüş hesab olunan 50 nəfərin foto şəkilləri, adları, soyadları, hərbi rütbəsi və doğum tarixi haqda məlumat təqdim olunub. Qeyd edək ki, itkin düşmüş hesab olunan hərbi qulluqçuların tapılması və identifikasiyası üzrə işlər davam etdirilir. Bugün artıq Bakı Sağlamlıq Mərkəzində Səhiyyə Naziri Oqtay Şirəliyev və Nazirin 2 müavini icbari tibbi sığorta üzrə Dövlət Agentliyinin İdarə Heyətinin sədri Zaur Əliyev, Tibbi Ərazi Bölmələrinin İdarə Etmə Birliyinin İdarə Heyətinin sədri Ramin Bayramlı və qurumların məsul əməkdaşları koronavirusa qarşı peyvənd olunublar. Tibbi Ərazi Bölmələrinin İdarə Etmə Birliyindən verilən məlumata görə Azərbaycan Respublikasının COVID-19 əleyhinə 2021-2022-ci illər üçün vaksinasiya strategiyasına əsasən peyvətləşmənin ilkin mərhələsində səhiyyə işçiləri, 65 yaşdan yuxarı şəxslər və hüquq mühafizə orqanları tərəfindən eks-epidemik tədbirlərə cəlb olunan heyət vaksinasiya olunacaq. Fevralın 1-dən başlayacaq peyvətləşmənin ikinci mərhələsində tibbi cəhətdən yüksək risk qrupu, 50 yaş və daha yuxarı ən az bir xroniki xəstəliyi olan şəxslər, təhsil və sosial sektorda çalışanlar, sosial müəssisələrdə daim yaşayanlar, asan xidmət və dost mərkəzləri, ictimai nəqliyyat sektorunun telekommunikasiya operatorları və provayderlərin və poçt sahəsində əhali ilə birbaşa təmasda olan hissəsi yüksək riskli şəraitdə işlərdə çalışan şəxslər iştirak edəcəklər. Yanvarın 16-sında Nazirlər Kabineti yanında operativ qərargahın briefingində bildirilib ki, ölkədə Çinin Sinovac şirkətinin istehsal etdiyi CoronaVac vaksinindən istifadə ediləcək və Azərbaycana əhalinin maksimum 40%-nə çatacaq vaksin gətiriləcək.
Türkiyənin Bartın vilayətinin sahillərində Arvin yük gəmisinin batdığı ərazidə axtarış xilas etmə əməliyyatı bərpa edilib. Bildirilir ki, itkin düşən 5 ekipaj üzvünün axtarışları yenidən başladılıb. Əməliyyatda Türkiyə Sahil Mühafizəsi və Hökumətin Fövqəladə Hallar İdarəsi iştirak edib. Ancaq güclü qar xilas edicilər və texniklərin hərəkətini son dərəcədə çətinləşdirib. Xatırladaq ki, yanvarın 17-sində Gürcistanın Pot limanından Bolqarıstana yollanan Rusiyaya məxsus yük gəmisi Qara dənizin Türkiyə sahillərində batıb. Gəmidə 12 heyət üzvü olub, onlardan 6-sını xilas ediblər. Suda 3 nəfərin cəsədi görülüb, onlardan ancaq birini çıxarmaq mümkün olub, əlverişsiz hava şəraiti digər 2 nəfərin cəsədinin çıxarılmasına mane olub. Fevralın 15-dən etibarən Türkiyədə orta məktəblərin mərhələli şəkildə açılması planlaşdırılır. Bu barədə ülkənin Milli Təhsil Naziri Ziya Selçuk məlumat verib. Qeyd edilir ki, ilkin mərhələdə təhsil müəssisələrinin hər iki dərs günündən bir fasilə verməsi və ya bəlli siniflər səviyyəsində mərhələli şəkildə fəaliyyət göstərməsi şərti ilə açılması nəzərdə tutulur. Hazırda bu planlar ətrafında danışıqlar aparılır. Rusiyalı siyasətçi bloger Aleksandr Navalni həbs olundu. Bu barədə onun vəkili məlumat verib. Vəkilin sözlərinə görə məhkəmə Navalni barəsində 30 sutkalıq həbs qərarı verib. Navalni İvroşi işi üzrə cəzasının dəyişdirilməsinə baxılana qədər həbsdə qalacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.